Salam əziz izləyicilər. Görüş zamanı proqramında xoş gördük sizləri. Bugünkü görüşümüzün qonağı həkim, tərcüməçi, yazıcı, şairə xanım Nigar Nurullah qızı Xəlilovadır. Salam Nigar xanım, hər vaxtınız xeyir. Salam aleyküm. Sizin də hər vaxtınız xeyir olsun. Nigar xanım, ilk öncə mən sizi gözəl tanıyıram. Amma izləyicilərimizin də sizi tanıması üçün az da olsa kısaca özünüz haqqınızda məlumat verin və sonra proqramımıza davam edək. Buyurun. Mənim ata-baba köküm çox füsunkar təbiətə malik olan bir məkandan, dörd tərəfdən dağlarla əhatə olunan, isti su bulaqlarla zəngin, qədim Türk Oğuz dialektinə məxsus əhalisi olan, ən qədim dünyavi və dini elm əhalisi, yəni elm təhsil ocaqları ilə tanınan böyük alimlərlə, qlobal səviyyədə alimlərlə, ictimai siyasi mədəniyyət və sairə xadimləri ilə məşhur olan Qax rayonunun İlisu kəndindəndir. Mən Bakıda 175 nömrəli Rus dili məktəbi bitirmişəm. Ondan sonra Nəriman Nərimanov adına Azərbaycan Dövlət Tibb İnstitutuna daxil olmuşam və onun müalicə profilaktika fakültəsində öz ali təhsilimi davam eləmişəm və bitirmişəm. İxtisasca həkim, amma ginekoloqam. Yəni qadın həkimiyəm. Sumqayıt şəhərində yəni həkimlik təcrübəmi başlamışam. Bundan əlavə Sumqayıt şəhərdə Səhiyyə şöbəsində müalicə işləri üzrə tibb müfəttişi vəzifəsində də çalışmışam uzun müddət. 1996-cı ildə mən Bakıya qayıtdım Sumqayıtdan və Elmi Tədqiqat Mamalıq Ginekologiya İnstitutunun direktoru, o vaxt çox məşhur tibb elmləri doktoru, yəni təzə Moskvadan gəlmiş Adilə xanım Qurbanovaya müraciət elədim iş barədə və o məni qəbul elədi və onun xeyir duası ilə mən öz işimi Mamalıq Ginekologiya İnstitutunda başladım. Və beləliklə həm mənim elmi işim başladı burada, həm də öz xəstələrimlə praktiki həkim kimi işimi davam edir. Nə gözəl. Və nəhayət mənim karyeramda yeni mərhələ oldu. Nə üçün? Çünki ölkəmizin Əmək Nazirliyi ilə Səudiyyə Ərəbistanı Krallığının arasında bağlanmış müqaviləyə əsasən daha 19 il öz ixtisasım üzrə işləməyə getdim Səudiyyə Ərəbistana və 2024-cü ildə vətənimə qayıtdım. Bəli, nə gözəl. Bəli. Siz 2000-ci ildə getdiniz, düzdürmü? 2002-ci ildə getdim, bəli. 2002-də. Və 2024-cü ildə qayıtdım. Çünki doğrudan da Səudiyyə Ərəbistanda həkimin işi çox məsuliyyətlidir, çox həcmlidir, xəstələri demək olar ki, başdan aşır. Düzünü deyəcəm, əgər Azərbaycanda həkimlər xəstələrin dalınca qaçırsa, Səudiyyə Ərəbistanda xəstələr həkimlərin dalınca qaçır. Nə demək istəyirəm? Yəni ki, iş o qədər çoxdur ki, xəstələr o qədər çoxdur ki, yəni hamilə qadınlar, doğuşlar və s. əməliyyatlar və s. Biz demək olar ki, bilmirik ki, yəni vaxt hardan başlayır, hardan bitir. Bax, o qədər yəni çox məsuliyyətli, çox yəni böyük həcmli bir iş aparı orada olur. Yəni elə bir təcrübəm var mənim, çox böyük və elə fikirləşirəm ki, bizim Azərbaycanda bizim xanımlara da bu təcrübə mənim, yəni onlara da yaxşı olacaq, onlara da yəni düşərli olacaq. İnşallah. Mən bir şey dediyim Nigar xanım, mən sual vermək istəyirəm. Niyə Səudiyyə Ərəbistanda bu daha çox ağırdır? Və niyəsini də siz bilirsiniz mən niyə verirəm. Çünki bizdə bugünkü dövrdə belədir ki, 2-3 uşaqdan çox, yəni uşaq dünyaya gətirmir heç bir valideyn. Amma Ərəbistanda bu belə deyil. Yəni ona görə də orada neçə uşaqlı olur,
Orada necə olur? Bu haqqda da qısa da danışaq, sonra proqramımıza davam edək. Bəli. Mən Səudiyyə Ərəbistandan danışmaq mənim üçün çox maraqlıdır. Həm də mən artıq bunu Səudiyyə Ərəbistanı bir ikinci mənim vətənim kimi qəbul etmişəm. Çox maraqlı, çox qeyri-adi bir ölkədir və doğrudan da onun əhalisi, vərdişləri, mədəniyyəti tam ayrıdır. Azərbaycandan tam fərqlidir. Elə bil ki, tam başqa bir dünyaya, bir mühitə düşürsən, bax belə. Onların, yəni bilirsiniz ki, İslam, yəni İslam inamı var, yəni İslam religiya, nə deyirlər? İslam ölkəsidir, belə deyək. İslam ölkəsidir. Bəli, bəli. Və belə çox yəni inanırlar, doğrudan da Allaha çox inanan bir adamlardır və bunların hər ailəsində belə qəbuldur ki, heç olmasa ondan aşağı olmasın. 10, 15, hətta bir dəfə mən 17 uşaqda yəni istəyinə, yəni 17 uşaq evdə yəni olub, belə bir hala da rast gəlmişəm və çox maraqlı olub ki, odur ki, yəni bu qadın artıq özü də başa düşüb ki, bu yorulub artıq. Çünki hər il demək olar ki, bu doğuşdadır da bu qadın və o gəlib heç bir yəni başqa səbəbi də yox idi, artıq hələ doğuşa da qalmışdı. Vaxt qalmışdı, amma mən bunu başa düşdüm ki, bu qadın yorulub və gəlib xəstəxanaya elə bir ki, dincəlməyə, biraz dincəlməyə. Mən də yəni soruşanda ki, nə üçün gəlmirsən? Bəlkə ağrıların var, nə məsələdir, çünki hələ vaxtı var. Yəni mən başa düşdüm ki, o gülümsəyir sadəcə, mən başa düşdüm ki, o ancaq yəni biraz dincəlməyə gəlir xəstəxanaya. Xəstəxana da çox gözəl qəbul eləyir, heç kimə etiraz yoxdur. Ümumiyyətlə, yəni Səudiyyə Ərəbistanından mən çox danışa bilərəm. Əgər belə bir sual versəz, mən ümumiyyətlə çox şey danışa bilərəm Səudiyyə Ərəbistandan. Bu proqram ərəfəsində bunların hamısını açıqlamasını eləyərsiniz və ilk öncə həkimlik və ədəbiyyat. Biri elm, biri duyğu dünyasıdır. Bu iki sahəni həyatınızda necə tarazlaşdırdınız? Birinci, ondan başlamaq istəyirəm ki, mən nə birinciyəm, nə axırıncı. Çünki dünyanın ən məşhur yazıçıların bir çoxu, yəni tibbi təhsil almış və ya həkim kimi fəaliyyət göstərənlərdir. Bax, bunların arasında mən məşhur adları saya bilərəm. Məsələn, Rusiyalı Anton Çexov həkim olub, Mikhail Bulgakov həkim olub. Böyük Britaniyadan Archibald Kronin, yenə Rusiyadan Vikenty Versailles, Polşadan Stanislav Lem, Fransadan François Rabelais, Amerikadan Irvin Yalom. Bunları mən yəni niyə qeyd etmək istəyirəm? Çünki ədəbiyyatda, dünya ədəbiyyatında bunların adları bir yəni ulduz kimi artıq parlayır və həkimlik elə bir ki, bunların həkimin təcrübəsi, həkimin duyğuları, hər şey onların əsərlərinə insanın yəni ölümünü, insanın məsələn təbiətini, bunları anlamaqla onlar öz əsərlərində zənginləşdiriblər. Sonra məsələn çox görkəmli bir adlar deyəcəm sizə. SSRİ vaxtında Nikolay Amosov, yəqin hamı eşidib bunu, Ukraynalı. Onun çox gözəl yəni kitabları olub, Ürək və Düşüncələr. Bax belə bir yəni adlı kitabları olub. Sonra Fyodor Uglov, Cərrah ürəyi. Bu kitabın müəllifi olub. Sonra Böyük Britaniyalı Henry Marsh. Görün nə gözəl kitab adını seçib bu. Zərər vermə. Görürsünüz, zərər vermə. Yəni həkimin postulatıdır. Həkimin yəni birinci nətər mən deyim, həkimin nə bilim himnidir, nədir? Zərər vermə birinci. Əgər həkim öz işini yaxşı bacarmırsa, əgər xəstəyə kömək eləmirsə, yəni heç olmasa zərər vermə. Bax, gözəl bir belə kitabın müəllifidir. Bax, bu Henry Marsh, Böyük Britaniyalı həkim, yazıcı. Sonra Azərbaycana gələndə, Azərbaycan ədəbiyyatında da bir çox görkəmli həkim yazıcılar və şairlər olmuşdur. Onlardan
kimi mən yəni kimin adını mən çəkə bilərəm. Abdullah bəy Əfəndiyev, Əbdülxalıq Axundov, Elnur İrəvanlı, Rafiq Bayramov, Bəhlul Abdullah. Bunlar yəni Azərbaycan ədəbiyyatında bir həkim yazıçılar kimi xüsusi yer tuturlar. Çünki bunlar nəinki sağlamlığın, insanın sağlamlığının keçində durublar, həm də öz qələmləri ilə yəni ədəbiyyata çox böyük töhfələr verirlər. Onu da demək istəyirəm ki, keçən il bizim həkim yazıçıların ədəbi fəaliyyətinə həsr olunmuş təzə bir antologiya çıxıb. Yəni bax, onun adı budur. Özdən sözə. Yəni yeni bir antologiya və burada müasir həkimlər, yazıçılar toplanıb, şairlər toplanıb və çox yəni mənim də adım orada var və məsələn orada çox mənim hörmət elədiyim və bizim mənim fikrimcə bütün Azərbaycan əhalinin, yəni xalqının rəğbətini bir həkim kimi, göz həkimi ki, oftalmoloq kimi qazanmış Paşa Qəlbin orada yəni təmsil olunur və o orada şeir yox, o şairdir. O elmi fəlsəfi esse kimi yəni orada təqdim edir. Bax belə. Yəni beləliklə bu estafet davam eləyir. Yəni həkimlər, yazarlar bu estafet bugünə qədər davam eləyir. Nə gözəl. Nigar xanım, 19 il Səudiyyə Ərəbistanda çalışmağınız yaradıcılığınıza necə təsir etdi? O mühit şeirlərinizdə hansı izləri buraxdı? Bəli, Səudiyyə Ərəbistanı artıq mənim üçün ikinci vətən. Çünki 19 il orada yaşamaq, əlbəttə mən oranın vətəndaşı kimi özümü saya bilərəm. Yəni ikinci vətənimdir. Birinci əlbəttə ki, mənim öz vətənimdir. Həmişə onu tərənnüm eləmişəm. Hər zaman, çünki xaricdə olanda, yəni biraz vətəndən uzaq olanda biraz qəribçilik deyirlər. Qəribçiliyi mən demərəm. Çünki işlə məşğul olanda, məsələn mən işlə məşğul olurdum, heç mən vaxtım da olmurdu. Yəni qəribçilik hiss eləmirsən. Səudiyyə Ərəbistanı yəni bizim ölkədən çox fərqli iqlimi, mədəniyyəti, fərqli insanlar və münasibətlər var. Yəni əvvəla bu İslamın yəni doğulduğu bir yerdir. Və burada dünyadakı bütün müsəlmanlar gəlirlər hara? Müqəddəs yerlərə gəlirlər. Məkkə və Mədinəyə. Bura səhra və quru küləklərin yəni ölkəsidir, vətənidir. Amma bir şey deyim ki, Səudilər baxmayaraq ki, bu iqlim sərtdir, baxmayaraq ki, yəni yaşamaq çətindir iqlim tərəfindən. Bu səhralarda onlar yəni sehirli şəhərlər, binalar, evlər tikə biliblər və qayaların ürəyinə yollar, yəni yollar kəsə biliblər. Mən özüm neçə dəfə məsələn işlədiyim Nəcran şəhərindən getmişdim başqa şəhərə, Ciddəyə və inanınız ki, yollar elə bir ki, qayanın ürəyindən, yəni qayanın ortasında bunlar yol açıblar, yol tikiblər və o yollarla biz gedirdik. Çox maraqlıydı. Bax belə. Yəni özlərinə bu səhralarda gözəl bir həyat qurublar. Və yəni hər bir şəraitləri var. Hər bir şəraitləri var. Yəni Nəcran şəhərinə gəldikcə bu şəhər həm də inzibati mərkəz kimi tanınır və burada köhnə göstəricilərlə, yəni köhnə 2010-cu ilə baxanda mən ancaq onu tapdım. Əhali 505 mindən artıq, yəni nəfər əhalisi ilə ölkənin Səudiyyə Ərəbistanın cənubunda yerləşir. Nə demək istəyirəm? Dünyanın hər yerindən Səudiyyə Ərəbistana işləməyə gəlirlər. Yəni çox maraqlıdır nə üçün? Elə düşünürəm ki, yəni bu maddi tərəfdən. Həm də yəni Səudiyyə Ərəbistanı dünyanın bütün yəni iş üçün gələn insanları gözəl maaşla təmin edir və iş verir. Və ona görə bütün dünyanın hər bir tərəfindən, yəni Avropanı biz, yəni Avropanı da biz nəzərdə tuta bilərik. Yəni başqa o şərq ölkələri də nəzərdə tuta bilərik ki, o Ərəbistan ölkələri
çoxdur. İrandan, nə bilim, İrandan, Irakdan, hər bir yerdən, Misirdən, Suriyadan, Filipinlərdən, yəni Filipindən hamı gəlib burada işləyir və məmnundur və həyatdan razıdır. Stres yox. Yəni burada hökumət tərəfindən əgər sən yəni hökumətin bütün qanunlara əməl edirsənsə heç bir problem yoxdur. Hörmət edirlər həkimlərə, bizim həkimlərə çox hörmət edirlər. Mən oradan yəni çox belə məmnun yəni olaraq ayrıldım. Çünki artıq yəni öz vətənimə qayıtmaq istəyirdim. Bax belə. Xəstələrə gəldikdə yəni çox gözəl qulluq eləyirlər. Xəstələri heç vaxt incitmirlər. Xəstələrin sözü yəni onların sözü birincidir. Xəstə birincidir ümumiyyətlə orada və xəstələr nəzarət altında saxlanılır. Xəstələr üçün hər cür şərait yaradılır. Əgər həkimin məsələn bir səhvi olsa, xəstələr çox şikayət edir orada. Şikayət eləməyə çox sevirlər və bu şikayətlə yəni ən çox şikayət edən bizim hələ Nəcran şəhərindəndir. Çox da orada keçmiş ermənilər yapıyor. Ona görə bunlar çox xoşlayırlar şikayət yazmağa hər şey üçün. Həkimdən şikayət yazırlar. Demagoglar. Bəli, demək olar ki, demagoglar. Əgər yəni bir də məhkəmə kimi aparılır bu proses. Yəni araşdırılır. Araşdırılır məhkəmədə kimi. Orada da yəni aparanlar bu məhkəməni şeyxlərdir, ərəb şeyxləri. Və orada yəni yurisprudensiya belədir, ərəb şeyxləridir. Və orada bütün detallarla araşdırırlar. Yəni o şikayət edən də gəlir, həkim də gəlir. Yəni kimin adı siyahıda varsa, tibb bacısı da gəlir. Məsələn, nə bilim, bütün yəni kim yanındadırsa bütün hamı gəlib orada iştirak edir. Hamıya yəni sual cavab və əgər bunlar da doğrudan da bunlar yəni düzgün qaydada. Çünki Allahdan qorxurlar. Düzgün, yəni qaydada araşdırırlar. Əgər bir həkim tərəfindən bir yəni səhv buraxılsa, o həkimə cəza yazırlar. Cəza da necə? Pul. Yəni o həkim pulu ödəməlidir. Həmin o şikayətçiyə. Cərimə. Cərimə. Bəli. Cərimə. Orada da biz hamımız yəni bu qorxudan ki cərimələr olmasın, hamı yəni özümüz üçün şey eləyirdik də, nə deyirlər ona? Nəzarət. Nəzarət edirdik. Çox ciddi nəzarət edirdik ki, yəni biz bir səhv olmasın. Çünki həkimlər doğrudan da öz üzərimizdə, yəni biz həkimlər öz üzərimizdə çox ciddi yəni işləyirdik. İstəmirdik xəstəyə yəni bir zərər dəysin. Yəni bax belə, mən elə düşünürəm ki, onların xəstələri bəxtəvər adamlardır. Hər tərəfli. Bax belə. Nə gözəl. Nigar xanım, Azərbaycan, Rus və İngilis dillərində yazırsınız. Hər dil sizin üçün fərqli bir ruh halıdırmı? Hansı dildə yazarkən özünüzü daha sərbəst hiss edirsiniz? Yəni mən əvvəldən dedim ki, mən Rus məktəbi bitirmişəm. Əlbəttə, yəni uşaqlıq vaxtından Rus dili o vaxtı, yəni mən oxuyan vaxtı Rus dili çox belə prestij idi. Yəni hamı Rus məktəbi çalışırdı, Rus məktəbini bitirsin, uşaqlarını Rus məktəbə versin. Bu belə oldu. Bu tarixdir, bu məndən asılı deyil. Yəni Rus dilində elə bil ki, o balıq okeanda üzən kimi bax belə üzürəm. Azərbaycan dili əlbəttə mənim ana dilimdir və Azərbaycan dili mənim üçün birincidir. Azərbaycan dili də çox, yəni gözəl başa düşürəm, heç bir problem yoxdur. İngilis dili belədir ki, mən xarici Diller İnstitutunda 2 illik İngilis dili kurslarını bitirdim və mənim yəni diplomlarım da çoxdur, bu diplomum da var və İngilis dilini çox öyrənmişəm. Amma daha sərbəst, daha gözəl, doğrudan da Səudi Ərəbistanda bu Azərbaycan İngilis dilini daha gözəl öyrəndim. Çünki orada bütün iş İngilis dilində aparılır. Çünki Amerika sistemi ilə biz orada işləyirdik, kompüterlə, hər həkimin öz kompüteri, yəni fərdi kompüteri və hər şey İngilis dilində. Ancaq xəstələrlə biz çalışırdıq, yəni ərəb dilində biraz danışaq, münasibət quraq. Çünki hərdən xəstələr, hərdən yox, çox vaxtı xəstələr İngilis dilini bilmirdilər, bilənlər var.
Bilməyənlər üçün əlbəttə ki biz məcbur olduq, mən də öyrəndim. Yəni ərəb dilini də biraz öyrənim. Amma ərəb dilində düzünü deyim, mən ancaq yəni xəstələrlə biraz danışıram. Çox İşinizlə bağlı. Gözəl bilmirəm, hə, işlə əlaqədar. Amma yəni ingilis dilini məcbur idim və öyrəndim. Gözəl də yazıram o dildə də, şeirlər də yazıram və neçə yəni belə konkurslara verirəm onları, öz işlərimi, şeirləri, esseləri və s. İndi tərcümələrdən məşğulam. Belə deyim, hər dilin desəm ki ruhu var, yəni düzdür. Bunu doğrudan da belə qəbul edirəm. Hər dilin öz ruhu var, bəli. Mən bunu daha yəni çox öz tərcümələrdə anladım. Çünki həm mən çox şairləri, başqa ölkələrdən olan şairləri tərcümə elədim ingilis dilindən. Həm də məndən çox yəni xahiş eləyirlər, yazırlar və məndən də yəni xahiş ediblər ki, mən tərcümə eləyim rus dilinə. Axırıncı zamanlarda hamı məndən Azərbaycan dilinə tərcümələr də istəyir, eləmişəm də. Çox yəni mənə xoşdur bu hal. Sonra məsələn Julian Tuvin deyən belə bir çox məşhur yazıcı var, şair, Polşanın şairidir, Polyak. Və onun uşaqlar üçün yazdığı gözəl bir şeiri var, balaca uşaqlar üçün. Onlar da mənə müraciət elədi, bir şirkətdir, Polşanın şirkəti və onlar mənə müraciət elədi özləri və dedilər ki, bunu Azərbaycan dilinə tərcümə eləyin və onu təsvir də eləyin, yəni necə ki o qatar necə tərpənir, əvvəliyən dayanır stansiyada, sonra necə özünü necə qatar elə bir ki, yəni insan kimi necə özünü hiss eləyir, yorulur, bütün emosiyalarla, bax bunu məndən xahiş ediblər və valla mən düzdür ingilis dilindən, polyak dilindən yox, düzdür götürdüm bu işi. Tərcümə edim Azərbaycan dilinə. Dedilər ki, yəni bu şeiri hər şairi tərcümə eləyə bilmir. Nə üçün? Çünki orada deyir, elə bil ki, nətər mən deyim, sətirlər bir-birinə uyğun deyil. Yəni olur ki, qısa sətir, sonra daha enli sətir, sonra onun yəni bütün mənasını düzgün tərcümə eləmək lazımdır. Dedilər ki, yəni ki, baxaq görək də siz bunu bacarsaz, yəni biz bunu Polşada yayımlayarıq və salam. Valla elədim də, onlara verdim də, xoşları da gəldi və doğrudan da bu YouTube'da da var, yayımlayıblar və yəni orada özüm onu emosiyalarla uşaqlara necə məsələn uşaq dilindən necə onu təsvir eləmək lazımdır, yəni elə də elədim, yəni o qatarın elə bir ki, qatarın bütün yəni ağrıları, yorğunluğu, bax belə şeyləri, yəni necə gedir o dağdan düşür, dağdan gedir, yəni çölə, bax belə çox gözəl bir şeirdir. Yəni burada bilirsinizmi, bunun ruhunu mən tutdum. Baxmayaraq ki, ingilis dilindən, Azərbaycan dilindən tuta bildim. Bu ruhunu tutdum, bilmirəm, bəlkə ana dilimin ruhunu ora qatdım və alındı. Sonra nə demək istəyirdim, bizim gözəl xalq şairi Vahid Əziz. Onun şeirlərini mən Azərbaycan dilindən rus dilinə tərcümə elədim və çox sevdiyim Əzizim şeiri var onun, yəqin siz bilirsiniz. O, məsələn, Vahid Əzizlə biz tanışıq və mən ona çox böyük hörmət bəsləyirəm, çoxdan tanışıq və onun şeiri Əzizim belə başlayır da, dağ başında qar üstünə qar gələr. Dileylənmək zirvələrə ar gələr. Hər nə geysən vücuduma dar gələr. Bu darlığa dözmək olmur əzizim. Və bunu mən rus dilinə belə tərcümə elədim. Bəli, ora musiqi var mən bilən onu. Bəli, onu Flora Kərimova bizim gözəl müğənnimizi oxuyur, başqaları da oxuyur, amma Flora xanımın yəni o oxumağı tərzi tam başqa. За снегом снег ложится на вершину, роптать вершинам не позволит стыд. Во что не облачусь я, все теснит, я задыхаюсь, сердцу больно, сердцу душно, милая. Bax bunu yəni belə
Yəni bu böyükdür, şeiri özü də bilir, oxuyub da və mənə deyib ki, yəni ön sözdə də mənə bir yazmışdı. Yəni yazır ki, Nigar xanım mənim şeirlərimi elə tərcümə eləyir ki, elə bir ki öz şeirləri yazan kimi, yəni öz şeirləri kimi. Bax belə tərcümə eləyir. Nə gözəl. Sonra bəli. Sonra daha mən Azərbaycan xalq mahnıları sözlərini mən onları rus dilinə tərcümə elədim və özümə borc gördüm. Çünki mən bunların tərcüməsini rus dilində oxumuşam, rus şairləri tərcümə edib və çox bərbad halda, mənim heç xoşuma gəlmədi. Çünki mən müqayisə elədim Azərbaycan dilində o mətnini bunların yəni tərcümələri ilə və heç bir uyğunluq yox və çox bərbad halda və özümə borc verdim və mən onları yəni çoxusunu tərcümə eləmişəm rus dilinə və mənə elə gəlir ki, çox gözəl alınıb, özümə tərifləməyim, amma belədir. Çünki yəni bu işin bir mütəxəssisi kimi deyirəm. Doğrudan da mən onları inşallah gələcəkdə təqdim edəcəm Azərbaycanda da. Sonra bizim xarici şairlər, yazarlar var. Onlar da mənə yəni müraciət edirlər, tərcümə istəyirlər məndən. Məsələn, bunların adları artıq yəni dünya səviyyəsində ədəbiyyatda tanılır. Məsələn, ədəbi cəryanların təsisçisi, banisi Hindistanlı şair var. Həm özü filosof da deyir özünə, Bagirat Çoudhari adı. Sonra var Cernail Anand. Bunların adları məşhurdur Hindistanda. Bunları da İngilis dilindən Rus və Azərbaycan dillərinə yəni tərcümə etmişəm. Və onlar da çox gözəl, yəni Facebookda öz səhifələrində onu təqdim eləyiblər, məni tərifləyiblər, yəni təqdim eləyiblər. Mənim yəni mənim işimi, yəni mənim ədəbiyyatımı, özümü təqdim eləyiblər. Sonra həm də təbliğ kimi də çıxır da. Sonra Balaxandran Nair var belə şair. Çox maraqlıdır. Bu günlərdə o mənə müraciət elədi və xahiş elədi ki, onun bir şeiri var, təzə şeiri. Dedi ki, onu İngilis dilinə, Azərbaycan dilinə çox maraqlıdır mənə. Həm də mənim çox xoşuma gəlir. Rus dilinə də yox, Azərbaycan dilinə tərcümə eləyin və nə üçün? Bu adam məktəbdə işləyir. Yəni onun çoxlu şagirdləri var və deyir ki, bütün yəni Hindistanın yəni özü nəinki öz işlədiyi şəhərdə, həm başqa Hindistanın şəhərlərində, məktəblərdə, orada kitabxanalarda bunu yayımlayacaq. Və yəni təkcə mən yox, orada bir yəqin ki 100 ölkədən 100 dilli belə yəni tərcümələr olacaq və bunları kitab şəklində yayımlayacaq. Bütün yəni məktəblərin kitabxanalarında. Bu da mənə elə gəlir ki, yəni gözəl bir faktdır. Nigar xanım, 2015-ci ildən Azərbaycan Yazıçılar Birliyi üzvüsünüz. Bu üzvlük yaradıcılıq yolunuza hansı töhfələr verdi? Mənim üçün Azərbaycan Yazıçılar Birliyi vətənimdə, öz vətənimdə ədəbi mühitdə yəni tanınma, kitab təqdimatı üçün yerin istifadə imkanı verdi. Müxtəlif yəni mükafatlar, fəxri adlar kimi töhfələr də verir yəni başqa şairlərə, yazarlara. Bu qurum artıq mənə çoxlu üstünlüklər verib. Burada əvvəldən ədəbi dərnəklərdə yəni iştirak eləmişəm. Dövrümün görkəmli yazıçılarla və şairlərlə görüşmüşəm. Onların yəni dərsini almışam, çünki gözəl mənim müəllimlərim olub ədəbiyyatda. Yəni şair kimi, tərcüməçi kimi formalaşmışam və özümü təsdiq eləmişəm. Nə gözəl. Bunu deyə bilərəm. Müəllimlərimdən yəni mən 2-3 adı deyərəm, çünki onlar unudulmazdı, heç vaxt unutmayacağım onları. İkisi onlardan artıq yəni dünyasını dəyişib. Vladimir Razimiç Qafarov bu SSR dövründə çox məşhur bir tərcüməçi, çox böyük bir şair. O bizim həm klassik ədəbiyyatından, həm də müasir ədəbiyyatından tərcümələr eləyib, çox yəni böyük töhfələr verib bizim ədəbiyyatımıza. O məsələn yəni Natavanı,
sonra Mirzə Şəfi Vazehi, bax belənçi, yəni belə bir eposlar, bizim eposlarımızı Koroğludan, məsələn, yəni eposları da tərcümə eləyib və çox böyük töhfələr verib ədəbiyyata və onu mən yəni özümə ədəbiyyatda müəllim sayıram. Bir də bizim gözəl Natiq, Allah can sağlığı versin ona, Nasir Natiq Rəsulzadə, ona da çox böyük hörmətim var. O da bizə çox böyük dərs verib. Yəni ədəbiyyatdan. Sonra kimi deyərdim mən? Mənsur Vəkilov, onun da adını çəkirəm, mərhum. O da Azərbaycan ədəbiyyatı Rus dilində jurnalın redaktoruydu, təsisçisi idi və o da çox gözəl şair idi. Allah ona da rəhmət eləsin. Yəni bunları mən özümə müəllim, ədəbiyyatda müəllim sayıram. Çünki onlar bizi, bəli, onlar bizi, yəni bilirsiniz necə formalaşdırıblar. Çünki yəni yazmaq elə belə deyil. Maraq ola bilər, nəsə bacarırsınız. Amma o yəni dəmiri, poladı necə döyüşdürürlər, yəni döyürlər. Bax belə bizi formalaşdırıblar, bax bizi hazırlayıblar, tənqid eləyiblər. Yəni çox belə bizim yəni göz yaşlarımıza baxmayaraq, yəni amma mən onlara minnətdaram. Nə gözəl. Nigar xanım, 2024-cü ildə dahi filosof Əl-Fərabaiyə həsr olunmuş Ədəbi Asiya beynəlxalq müsabiqəsində Grand Prix qazandınız. Əl-Fərabinin fəlsəfi sizin poeziyasına necə əks olunur? Hə, bu da çox gözəl sualdır. Çox sağ olun bu sual üçün. Çünki bu Nəsr Fərabi, bu bilirsiniz nə ilə məşhurdur? Birinci onu deyə bilərəm ki, Qazaxstanda, yəni Otrarlı şəhərində, yəni Qazaxstan deyəndə mən müasir Qazaxstanı nəzərdə tuturam. Otrar yəni adlı şəhərdə orada doğulub və Qazaxstanlılar bəlkə də indi haqlı olaraq onu mənimsəyiblər, deyiblər ki, bizim ailəmizdir. Amma bütün müsəlman dünyası və təkcə müsəlman dünyası yox. Avropalılar da, bütün Yunanlılar da hamı onu, yəni öz ikinci müəllim deyirlər ona, yəni ikinci filosof. Belə qəbul edirlər və böyük bir alim kimi, yəni ona hörmət edirlər. Əl-Fərabi həm riyaziyyatda, həm fəlsəfədə, tibbdə, musiqidə çox böyük töhfələr verib, çox böyük töhfələr verib. O nə ilə yəni məşhurdur? Əvvəldən mən dedim, o Platon və Aristotelin yəni ağlın fəzilətdə bərabər olması ideyasını inkişaf edir. Və o Aristotelin yazılarına öz yəni töhfələri verib, öz şərhləri yazıb. Yəni Aristotelin əlbəttə ki, Aristotel birinci filosof kimi sayılır, birinci müəllim kimi sayılır. Amma Əl-Fərabini ikinci müəllim kimi Aristoteldən sonra, yəni belə bütün dünya alimləri qəbul edir. Və buna Əl-Fərabinin gözəl bir risaləsi var. Onun adı fəzilətli şəhər əhlinin baxışları, yəni tərcümədə. Fəzilətli şəhər əhlinin baxışları. Görürsünüz? Bu Rizalət, traktat rusca deyirlər, rizaləsini bunu yazıb, bu çox, onun traktatları, yəni işləri çoxdur, amma bu çox məşhurdur. Nə üçün məşhurdur? Çünki burada o yəni göstərir ki, insanın xoşbəxt yaşamasına görə nə etmək lazımdır? Yəni dövlət nə etməlidir? Nələr yaratmalıdır ki, yəni bu dövlətdə, bu şəhərdə insan xoşbəxt yaşasın. Bax belə, yəni çox gözəl, onun çox dərin yəni fəlsəfi fikirləri var. Çox böyük bir alimdir, çox böyük. Və 2024-cü ildə nə üçün mən də yəni qatıldım? Onun 1155 illik il dönümünə həsr olunmuş
ədəbi müsabiqə keçirilmişdir. Beynəlxalq ədəbi müsabiqə. Və buna demək olar ki, bütün dünyadan yəni şairlər qatıldı, yazıçılar qatıldı, esselər yazılan, yəni publisistlər qatıldı, jurnalistlər qatıldı və mənə çox fərəh verdi ki, mən poeziya nominasiyasında rus dilində yazmışdım. Poeziya nominasiyasında Ali Grand Prix laureatı, yəni fəxri adı qazandım. Və siyahıya baxanda mənə daha da çox yəni nə zövq verdi. Mən gördüm ki, mən Ali yəni laureat adını, Grand Prix laureat adını qazandım. Məndən sonra mən gördüm ki, Rusiyanın redaktorları, tanınmış Rusiya redaktorları məndən sonra birinci, ikinci, üçüncü yer tuturlar. Və bu çox yəni mənim üçün fərəh edici bir haldır. Maşallah. Nə gözəl. Nigar xanım, 2025-ci il Rəsul Rza mükafatı laureatı olmağınız sizin üçün nə ifadə edir? Rəsul Rzanın ədəbi xətti ilə yaradıcılığınız arasında hansı yaxınlıq var? Rəsul Rza, bəli, onun adı mənim üçün çox əzizdir. Rəsul Rzanın poeziyasıyla mən çoxdan tanışam. Rəsul İbrahim oğlu Rzayev. Yəni 1910-cu ildə mayın 19-da Göyçay rayonunda anadan olub. 1981-ci ildə o aprelin 1-də dünyasını dəyişib. Bu həm şair, həm dramaturq, tərcüməçi, ictimai xadim, Azərbaycan əsri xalq şairi, belə nadir, yəni belə adlarla tanınır və o novator şairdir. Novator şairdir. Niyə üçün? Çünki o ədəbiyyata Berlin deyirlər, yəni sərbəst şeir gətirib. Rəsul Rza poeziyası, yəni onun poeziya dünyası çox iri miqyaslıdır. Yəni mövzu, fəlsəfi düşüncələr dərinlik baxımından zəngindir. Və onun şeirlərində mənim ən xoş sevdiyim, yəni ən xoşladığım, sevdiyim şey nədir? Obrazlılığı və eufoniyalar deyirlər. Və Rəsul Rzada bu çoxdur. Məsələn, Qara Qarayev, məşhur bizim, yəni bəstəkarımız Qara Qarayev onun haqqında deyib. Rəsul Rza poeziyası sözün əsl mənasında yeni, çox çalarlı, musiqi dili ilə desək, polifonik poeziyasıdır. Və Rəsul Rzanın şeirlərində humanizm ideyalarıdır çox. Məsələn, o yazır. Şeirlərində bir-iki sətr mən gətirəcəm. Mən istəyirəm, güllər açılsın, güllələr açılmasın. Görün nə gözəldir. Güllər açılsın, güllələr açılmasın. Hər şey insana baxsın, insan ələ baxmasın. Görürsünüz, necə gözəl. Bu şeirin mənə elə gəlir, bütün Azərbaycan tanıyır, yəni mahnı da qoşulub. Buna bəstəkar Quliyev, Tofiq Quliyev yazıb, bəstələyib mahnı. Çox xoşuma gələn. Üzüyümün qaşı firuzədəndir. Könlüm açılmayır bugün nədəndir? Yaman gündə dost əlindən bərk yapış. Dünyanın həvəsi keçib gedəndir. Görün nə gözəl sözlərdir. Mən bu şeiri, onun şeirini yəni üzərində işləmişəm və tərcümələr üstündə tərcümə eləmişəm və ingilis dilində də tərcümə eləmişəm və hər il mayın 19-unda bizim Yazıçılar İttifaqında bu qeyd olunur, bunun ildönümü və yəni Rəsul Rza adına müsabiqə keçirilir və mənə də şükür Allaha, yəni nətərdir, Allahdan bir pay düşdü ki, mən də qatıla bildim və bu müsabiqəyə görə öz Anar müəllimlə də yəni danışdım, elədim, özümü təqdim elədim. Başqa da yəni çox gözəl, hörmətli ədəbiyyatçılar da oradaydı və mənə də yəni həmin gün, baxmayaraq biraz gecikmişdim, bəzi səbəblərə görə artıq yəni başqaları bu diplomları aldılar. Mən axır ki nail oldum, keçdim və bu yəni fəxri diploma nail oldum. Şükürlər olsun. Nə gözəl. Nə gözəl Nigar. Nigar xanım, əsərləriniz Alman, Ərəb, Çin, Hind və digər dillərə tərcümə olunub. Şeir başqa dilə çevriləndə sizcə ruhunu qoruyub saxlaya bilərmi? Əgər
o şeiri yaxşı yəni duya bilirsənsə, yaxşı onu hiss edə bilirsənsə, bəli, ruhu saxlaya bilər. Amma hər dilin öz ruhu var. Hər dilin öz ruhu var. Amma mən çalışmışam, yəni o şeiri öz ürəyimdən keçirdim, ruhumdan keçirdim, onu anlayım, başa düşüm və sonra elə bil ki yazıram. Rus dilində, Azərbaycan dilində və ingilis dilində. Və çalışıram ruhu saxlayım. Çünki dil belə şeydir ki, dili gərək anlayasan, həm də o dildə fikirləşəsən. Əgər o dildə, məsələn, Rus dili götürək, ya Azərbaycan dili, ya ingilis dili. Əgər o dildə sən fikirləşməyə bacarmırsansa, heç vaxt tərcümə də edə bilməyəcəksən. Düşünməlisən o dildə. Və mən çalışmışam ruhu saxlayım. Amma yenə də deyirəm, çətin məsələdir. Hər dilin öz ruhu var. Bax, belə deyərdim. Çünki mənim artıq təcrübəmdə, yəni böyük təcrübəm var bu tərcümədə və bunu deyə bilərəm. Çalışıram ruhu saxlayım. Amma asan da iş deyil. Belə. Nigar xanım, çox istəyərəm, artıq proqramın sonlarına yaxınlaşırıq. Bir sualımız qalır. Siz bayaqdan, yəni gözəl həm natiqliyiniz var, danışığınız o qədər gözəldir ki, mən əminəm ki, bizim izləyicilərin də bu xoşuna gəlir. Amma bu arada istəyərdik, bizi izləyənlər, Türksat vasitəsilə dünyada izləyənlər, Mərcan televiziyasını izləyənlər, sizin bir kiçicik şeirinizi dinləsinlər və ondan sonra sonuncu sualı da verəcəm. Buyurun. İcazə verin, Azərbaycan dilində yazdığım şeiri də təqdim edeyim. Buyurun. Bu şeir Şuşa adlı şeirim var. Şeir biraz uzundur. İstəyirsiniz mən bir 2-3 kuplet səsləndirsəz yeter. Kupleti səsləndirəcəm, bəli. Əziz Şuşa, sən azadsan, unudulmaz kəlmələr. Qəlbimizdə güllər açdı, dilə gəldi nəğmələr. Şəfa tapdı sağalmayan könül yaralarımız. Döndü çağlaya-çağlaya silə göz yaşlarımız. Yaşadıq sevincimizi, sarıldıq, güldük yenə. Var ol prezidentimizə söylədik milyon kərə. Allaha şükürlər etdik, şəhidlərə dualar, qazilərə can sağlığı, acil şəfa dilədik. Noyabr ən gözəl aydır. Uğur rəmzidir 8. Bu tarixin sehri sonsuz. Bu bizim qələbəmiz. Nə gözəl. Nigar xanım, çox həqiqətən də şad olduq. Sizin bu danışıqlarınızda mən əminəm ki, biz izləyənlərin də xoşuna gəldi. Son olaraq gənc həkimlərə və eyni zamanda yazmaq istəyən gənclərə nə tövsiyə edərdiniz? Elm və sənəti bir arada aparmaq mümkündürmü? Həkimlik sənətə gələndə mən belə deyərdim. Həkim olmaq üçün bu sənəti sevmək lazımdır. Mütləq. Mütləq çox dərin, çox böyük bir sevgi ilə sevmək lazımdır. Çünki mən həkimliyi o qədər çox sevirəm, çox hörmət edirəm bu sənətə ki, çünki bu sənətdə biz insanın canı ilə, insanın sağlamlığı ilə nə tərmən deyim, bu işlə məşğuluq. Biz insana ziyan vermək bizim çox böyük günahımız olacaq. Ziyan vermək olmaz. Ona görə bu sənəti çox sevmək lazımdır. Yəni, maddi cəhətdən də buna baxmaq lazım deyil. Maddi gələcək. Amma əvvəl mütləq mənəvi cəhətdən baxmaq lazımdır. Həm də biraz o Allahdan da qorxmaq lazımdır. Və ona görə insana hörmət etmək lazımdır. Və insanın sağlamlığı ilə oynamaq olmaz. Buna çox ciddi yanaşmaq lazımdır. Və mən həmişə özümə demişəm ki, heç vaxt zərər verməyəcəm heç bir xəstəyə. Və xəstəyə yaxşı baxmaq lazımdır. Baxmayaraq ki, onun maddi vəziyyəti yaxşı deyil. Kasıb xəstəyə daha da çox yaxşı, daha da əla baxmaq lazımdır. Çünki Allahdan çox böyük bir
savab qazanırlar. Yəni bu həkimlər Bəli. biz qazanacağıq bunu, yəni. Yaxşı həkimlər, bunu dərk edən həkimlər qazanacaq bu savabı. Mən buna yəni ümid varam, yəni. Bəli. Amma belə mən göstərmək üçün əvvəl biz med institutda, yəni tibb institutda oxuyanda cavan idik, o qədər yəni özümüzü göstərmək istirdik. Mən də eləmişəm, yəni xalatımızı, o ağ xalatımızı sumkamıza belə açıq vəziyyətdə göstərirdik ki, hamı görsün ki, biz yəni həkimliyimizi oxuyuruq, tibb institutda oxuyuruq. Artıq mənim bir povestim də var, orada da mən yazmışam bunları. Yəni öz təcrübəmdən həm Azərbaycanda, həm Səudi Ərəbistanda və doğrudan da indi mən o anları yadıma salanda mənə gülməli gəlir. Çünki indi cavan idik, biraz başa düşmürdük, amma həkim kimi işləyəndən sonra, təcrübə yığandan sonra əlbəttə ki, mənə gülməli gəlir o anlar. Ona görə bu çox məsuliyyətlidir, çox. Əgər yəni kimsə hazırdırsa qatlamaq, yəni bu işə, bu çox məsuliyyətli işə qoy getsin, həkimlik eləsin. Yoxsa elə belə lazım deyil. Yəni heç kimin canı ilə, heç kimin sağlamlığı ilə oynamaq olmaz. Olmaz, günahdır. Belə bir şey deyərdim. Kitab oxumaq lazım. Çoxlu kitablar. Artıq yəni yazıcı üçün tanış olmaq lazımdır. Yəni əgər gənc yazıcı olmaq istəyirsə, həm çoxlu kitab oxumaq lazımdır. Dünya səviyyəsində, yəni bəli, səviyyəsində şairləri, yazıçıları tanımaq lazımdır, onların əsərlərini oxumaq lazımdır və öz üzərində də çox işləmək lazımdır. Və ana dilini yaxşı bilmək lazımdır. Əgər ana dilində yəni yazmaq istəyirsə, Azərbaycan dilini yazmaq istəyirsə, yəni o dilində çox gözəl bilməyi bacarmaq lazımdır. Çünki doğrudan da mənim məktəbim çox ağır olub, amma yenə deyirəm, çox yəni mən öz müəllimlərə çox sağ ol deyirəm, Allah rəhmət eləsin deyirəm. Əlbəttə, bəli, məktəb olmalıdır. Məktəbsiz olur, hərdən bir deyirlər ki, fitri istedadın var. Amma nadir hallarda olur. Nadir hallarda olur. Əlbəttə, ruhun olmalıdır. Ruhun olmalıdır. Çünki ruhsuz yazmaq da olmaz. Ruh olmalıdır. Amma məktəb də olmalıdır. Belə deyərdim. Nə gözəl. Nigar xanım, son olaraq varsa son bir şeirinizlə söyləyin və proqramımızı bitirək. Buyurun. Çox sağ olun bu fürsət üçün də. Yenə Azərbaycan dilində yazdığım bir şeirini oxuyacağım. Zirvə. Bu zirvədə quş da qanad saxladı. Qopdu dırnaqlarım, sındı, qanadı. Dünya gözlərimdə bir an qaraldı. Heç ziyanın yarısından dönmədim. Zirvə göy üzünə salıb meylini. Dəyişdim adımı, olmuşam Leyli. Dəlisiyəm uca vüqarın, neylim. Leysanlar yağdırır, necə sönmədim. Zirvə həmin zirvə ucalıb durur. Yarı yoldayam mən zirvə boyunca. Nə yerə enirəm, qoymayır görür. Nə göyə çatıram, yaşa dolunca. Çox sağ olun. Siz sağ olun ki, dəyərli zamanınızı ayırdınız və proqramımıza qatıldınız. Təşəkkür edirik və əminəm ki, bizim izləyənlərin də xoşuna getdi və inşallah başqa proqramlarda, başqa mövzularla yenə sizinlə bu gözəl söhbətlərdən edərik. Özünüzdən müğayət olun, uğurlar sizə işlərinizdə. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun, var olun. Mən də çox məmnun oldum. Çox sağ olun. Təşəkkür edirəm, var olun. Sağ olun əziz izləyicilər. Gələn görüşlərə dək.